Kimdi? Oğruyam. Gelmişim evdeki kızlara oğruyam. Zarafat edirəm, su idarəsindəndir. Ay bala, təzə vermişik ki su pulunu. Bəli, onu səhv qapıya gəlmişəm yəqin. Nənə suyun olar ha birdən. Hə bala, nüş yoxdur bu dəqiqə. Ay sağ ol nənə, sağ ol. Nənə boynundakı qızıldır. Hə bala, necə biyəm? Hə, deyirəm də. O biri səpin ama prostoy olar. Ay yox, nə prosto, üstündə də brilyant var. Buna o vaxtı rəhmətli. Aynen, tarixçəsi lazımdır, baş ödənim, vaxtım azdır. Ona sırqaların da qızıldı da məntiqlə. Hə, həli. Necə biyəm? Belə biyəm. Ay bala, eləmə öyrəyim, gedər indi, ay bala. Aynen, sənə yaxşılıq yox deyə, doymuram, soymuram, qıdıqlayıb götürəm də qızılar da. Ay bala, istədim biyəm vermədim. İstəsən verərsən. Nöş vermirəm. Dünya malı dünyada qalır, bala. Sən də mənim nəvəm. Gəlin. Sağ ol, nəni. Atalar sözlərini bilirsən, amma ki, heyif ki, saf Məhəmməd işlədirsən. Ev yox, oldu görüşərik, sağ ol, özü yaxşı bax, davay. Sağ salamat, sağ salamat. Nənə aşağı bir dənə avtomat kimi qaqaş qaçdı, bura gəlməmişdi. Gəlmişdi. Dostundur bala. Ay, yox, oğrudur. Nəsə vermədin ona. Ağzında oğru deyirsən. Oğru gərəkdir ki, neynəsin? Özü oğurlasın. Düzdür? Yoxsa mən daha durum verim ona da nə oldu? Yox? Nənə! Nələri verdin? Səplərimi, sırqamı. Tumanın əynində deyə olmasa. Əyib olsun sənin üçün. Of, niyə verirsən nənə? Şimdi nə olsun ne? O da mənim nəvəm. Dünya malı özü dünyada qalır. Özü qışqırma dinən. Sesin başıma düşdü. Mən deyib gətirəm. Gecən xeyrə qarşı. Yalanın da söz verir ki, sırqalarım sənin oğlun üçün saxlamışam sünnətinə. Sepi sən, o biri sepi bacıva. Qopçu.